Bədəniniz sizə mesajlar verir və siqnallar verir. Onları görün, onları dinləyin. Yorğunsuzsa dincəlməyi bilin. Yeriməyə, yürüyüşə ehtiyacınız varsa, yeriyin, yürüyüş edin. Dincəlməyə ehtiyacınız varsa dincəlin. Dinlənilməyə, anlaşılmağa ehtiyacınız varsa, kiməsə nəyisə anlatmağa ehtiyacınız varsa, dəstək istəyin. Əgər hansısa köməyə ehtiyacınız varsa, nəyisə edə bilmirsinizsə, bununla bağlı kiməsə müraciət etmək lazımdırsa da bunu da edin. Çünki hər şeyi siz edə bilməzsiniz. Və bəzən olur ki, həddindən artıq insan yüklənmiş olur. Özünüzü çox yüklənmiş hiss eləyəndə o yüklərinizi ala biləcək insanlar varsa da o yüklərinizi onlara verməyi də bacarın. Yüklərinizi azaltmağı da bacarın. Sizə kömək olmaq istəyən insanlara imkan verin, sizə kömək etsinlər. Hər şeyi mən edərəm deməyin. Və belə olanda siz o yüngüllüyü də özünüzdə hiss etmiş olacaqsınız. Yükləriniz çiyninizə ağırlıq edirsə, onu ətrafınızla paylaşın. Zehninizi və bədəninizi dinləyin. Onun sizə nə demək istədiyinizin fərqində olun. Onları görməzdən gəlməyin.